Herkəsə salam Trigunta Septem kanalına baxırsınız. Mən Septem. Da burada kəmərimdən sallaşan Mimir ekranda gördüyünüz Kratos və Ragnarok Valhalla oyununa davam edirik. Oyuna dediyimiz yəni God of War DLC-sinə. God of War'ın DLC-sinə davam edirik. Xatırladım ki, keçən bölüm biz burada Valhalla'nın seçilmişini öldürdük. Yaman da seçilmiş idi. Vəşim anasını ağlattıq, gəldi indi gedirik təzədən keçən o qaldığımız yerə getməyə, girişə. Çıx görün buradan. Bak, buranı açmaq üçün bizə onu öldürmək lazım idi. Biz də öldürdük və davam edək. Hoppa! Sən kimsən amıq? Fiskə kimdir? Sən kimsən ala? Aa! Aa! Bo! Fiskənin anasını ağlatmaq lazımdır. Gözdə, canı doldurmalıyam. Ötkəm şey olmur. Öfkem nədir? Öfkem var, istifadə eləməliyəm. Bu bir, bu iki. Öfkənin mədəsi getdi. Ay sənin ananı sən nə döyüşməkdir? Göstərmir, zərbəsini də göstərmir. Get! Getdi mi böyrəyin? De al sənin ananı. Salam söyləyərsən o bir dünyada. Şo. İlahi zafer. Qəşək. İlahi zafer verdilər mənə bir dənə. Fiskə. Fiskə nədir gözdə? Külliyyat. Dayan. Düşmanlar. Fiskə. Fiskə kimdir? Valhalla'da denli bir nüfus sahibi olmaq için nasıl bir hayat sürmüş olmaq lazım? Olan da küvətli bölgə savunması yapıyor. Tahminizə Fiskə bir çiftçiymiş. Təhlükə qarşısında yılmayıb silah. Ay dur buradan may. Çiftçiymiş. Nə verirsən mənə? Öfkə yeniləmə. Kratos'un öfkə makul bir miqdarını anında yenilər. Makul nədir? Talih lütfü. Məncə bu daha yaxşıdır. Talih lütfü. Talih nədir? Talih nədir ala? O. Burada mənim işarəm var. Kratos işarəsi. Ömürlü verir update'i, hakimiyyət möhürü. Aha, yaxşı. Hakimiyyət möhürü. Burada nə var? Ha, elə bildim bəlkə nəsə verəcək orada. Başqa nəsə qaldı ardasa. Bəlkə yuxarı çıxmaq olur ardansa. Yox. Davam eləyək. Ha, davam eləməzdən əvvəl mən özümə bir dənə say süzüm. Səbir olun. Həh, so, gəldim. Səsin videonun ortasına tərəf gedən, yəni o videonun ortasına tərəf getdikcə bata bilər. Onun da səbəbi odur ki, bir həftədir ki, boğazım ağrıyır və işə görə o qədər danışıram ki, heç cür sağala bilmir. Geri bir 3-4 gün danışmayayım. Ona baxmayaraq video çəkməyə oturdum. Ona görə məncə bir dənə like haqq etdi video. Azı bir dənə like. Ona görə çay süzdüm. O, qəşək, taxtımıza gəldik. Təbrik edirəm köhnə dostum. Valhalla. Ah! Valhalla adam eləyəcək səni. Mimir ardadır. Deyəcəyim bu qədər. Bu oyda müddətdən sonra. Salam Helios. Mimir ardadır. Mən ardan biləyim. Gedə axtaraq. Allah! Bilmirəm gülüm, bilmirəm ağlayım. God of War 3-də Helios'un başını qopardırıq. Və başını istifadə edirik oyunun sonuna qədər. Necə də pis səslənsə belə. Oyunun sonuna qədər başını istifadə edirik. Çünki Helios günəş tanrısıydı və əlini alırdın belə başını. Kəsilməyi xahiş edirəm bu videonun hissələrini. Kəsib sonra montaj videoları düzəldərsiz birdən. Başını alırdı. Və hər dəfə alanda gücünü istifadə edəndə əzab, Helios'un son saniyələrinin əzab səsləri çıxırdı qışqırtısı. Və hər yeri şıx belə doldururdu da. Yəni onu istifadə edirdi silah kimi, şıxlandırmaq üçün falan. Və Kratos'un ən acımasız şəkildə öldürdüyü qurbanlardan biri idi. Yəni fikirləş, öldürmüsən bir kənara, oyunun sonuna qədər bir də başını hərriyirsən özündən. Və heç nə, buymuş, Helios'uymuş. Heç gözləmirdim bunu burada görmək. Wow. Wow, wow. Düzdür, biraz fərqli idi xarici görünüş olaraq. Amma belə çıxır ki, remasterdə bir növ. Nə gözləyirsiniz?
Həqiqətən də fikir verin. Yazıq Helios. Mimir analar. İndi bunu görəsən istifadə edə biləcəyi güc kimi yoxsa? Özə Kratos'u gördünüz, heç təəccüblənmədi. Salam Helios. Mimir hardadır? Deyirəm də Kratos'un nəsə belə qəribə şəkildə dəyişib. Ürəyi yumuşalıb bu deyim, nə deyim. Ha. Muspelheim mabedi. O, arena oxşuyur. Ha, kimlə dalaşacağam, çıxın görüm. Ha, sən nə varsan Kratos? Ən son hansı Pantheonu məhv elədin? Pantheon tanrılar toplusudur belə deyək də, sadə dillə. İnsanları məhv elədin öz elədiyin hərəkətlərin nəticələri ilə. Yəni güvəndiyin dostları yerə vurdunuz. Hə, danış, maraqlıdır mənə çox. Mən dəyişdim. Elə demə, güya yumuşalmısan, artist eləmə, yemərəm o söhbəti. Spartalı həmişə Spartalıdır. Məni allada bilməzsən Kratos. Bir sən nə deyə bilər? Günəş tanrısından kölgələrdə gizlənə bilməzsən. Yəni deməyə bilərsə də elə deməli idilər. Naxş. Nəsə, indi Heliosla dostlaşmağa çalışacaq, mən elə gəlir. Ooo, deyir, kədər nədir? Taliyinlə bağlı seçim eləmək məncə maraqlıdır. Gliflər gilişdir kaynaqlar. Muspelheim arması. Yuxarı diyarım arıya birləşdim, ilahi zafer edin. Arma. Al görüm. Bu bilmirəm nədir, başa düşmədim. Armalar qıyda birləşdirilir. Okey, qıyda birləşdirərik armanı. Hər nədirsə. Aldım prosta. Yəqin ki, faydalı olar. Bak, buradan ara gedirik. Hop. Baltanı götürdüm ki, onsuz çıxsa buradakılar alov olacaq. Alova yaxşı da buzdur. Burası yaman boşluqdur, heç kimdə yoxdur. Niyə belə boşluqdur? Niyə rəqib yoxdur? Maraqlıdır. Burası Heliosla danışmaq üçün gəlmişik bura. Aha, yaxşı. Deyən, kuru qurduq. Bu məbəddə olmuşuq mu biz? Oo, şeylərin altındayıq ki biz. Bax, şeyə yaxınıq, zəncirə. Zordur ki, görəsən əvvəlki bölümlərdən başqa haransa görəcəyik. Sonra bir dənə, qadıf var, birdə ya ikidə yeki heykəllə dalaşırdıq oyunun əvvəlində, o da zor idi. Heykəlin adı Rodos heykəli, hə? Deyəsən. Çıxıyorum buradan belə. Əslində iki dəfən heykəlinə dalaşırıq. Bir dəfən Rodos səhv eləmirəmsə, bir dəfən də PSP üçün olan God of War'da. Ya Ghost of Sparta'da, ya da ki Ascension'da deyəsən. Ascension amma PSP üçün deyildi. Ooo, dekorasiya tanış gəlir, hə? Nəhəng zincir, necə zor görünür, hə? Zincirlə nəyək saran yaxşı deyil, hə? Hə, nə deyir? Başa düşmədim, nə vermək istəyir? Deyir, zəncirlə aran zordur, hə, sənin? Chains of Olympus adlı bir yəndə oyun var, God of War'la bağlı. Ghost of Sparta var, Chains of Olympus var. Və, bir dənə də oyun şeydir. Ascension oynamamışam. Əslində, obrisləri də oynamamışam, axıra qədər bitirməmişəm. Ooo, dünya var imiş. Aya, Olimp! Sən ol, Olimp! Zev Samıqın heykəli. Çox epik. Çox epik. Fondakı mahnı ondan da epik. Davay, mızraqla at. Aha, kimlə dalaşırıq burada, de görüm. Ya heç kimlə hələ ki?
Aha, burada belə, burada belə. Gel görün baltanı. Ha, qəşəy. Bunların da qırım sonra. Bilmərəm də, birdən kat səhnə başlayar. Sonra fürsat olmaz qırmağa. Bir də burada gedək dənə. Oh, bizim diyarın qabları. Sonra bura keçməyə qapı bağlıdır, olmaz keçməyə. Fisə başa düşdüm. Bura toxunmalıyam, qapı açılmalıdır. Sonra. Ya da kimləsə dalaşıram sonra. Bəlkə elə Heliosun özündən. Maraqlı gəlir mənə bu dəqiqə nə baş verəcək. Ha, prosto istiqaməti dəyişdik. Aha. Məncə sənə bura yaman nostalji gəlir. Aaa, Afinalı bir əskəri burada diridir yandırdığın səhnədir, hə? Bu hansı God of War 2-də idi səhv eləmirəmsə, God of War 2-də. Belə bir qabın, dəmir qabın içində salıb itəliyirik və diridir yandırırıq ki, keçək. God of War 3-də də səhnə var ki, bir adamı yandırırsan oxunu götürmək üçün. Amma deyəsən bu 2 ya da ki, 1-dəki səhnədir. Aaa, deyir zor günlər deyə, darıxmısan? Amma Kratos o deyil də. Kratos əvvəlki Kratos deyil. Olsa halal olsun. Əvvəl Kratos əsəbləşərdi, indi əsəbləşmir. Sakitcə dözür. Bu nədir? Ver, əla, öfkə. Hə, bu fikir verirsiniz, belə dəmir qabın içində birində şey eləyirdi, yandırırdıq adamı. Kafesi itdir. İtdir nədir? İtirim kafesi. Aa, içindəki adama baxın. Bax. Nə eləyirsən, Kratos? Mənim qurban mı verəsən? Yenə? Yox! Yox, amıq! Yox, yox, əksinə, hə. Yəni, əslində... Bu... Orijinal God of War'dakı rəqiblərdir. Ölü əskərlər. Ölü əskərlərin ruhları. God of War 2-də, 3-də, 1-də bunlarla dalaşırıq həmişə. Bu qılınclar, bu papaqlar, bu bədənlər, bu varlıqlar, bu amıqlar. Ay! Ah! Güçləşiblər. Güçləşiblər. Əvvəl bunları sağa-sola piçirdik. Cırıq-cırıq edirdik bunları. Hortlak lejioner, bax. Bunlarla qırırdıq hamısını. Gəlin ənəniyə sadiq qalaq. Bunlarla da qıraq. Bu belə, bu belə, bu belə. Bu nədirsə aldığım qliflərdən hansınısın effekti idi, bir anlıq işə düşdü. Ay, daha alınmadı. R3-ü basmaq istəyirdim, görüm orijinal şeydir mənim. Deməli, bu DLC-də, bu DLC-də çox qəşəng bir şey eləyiblər. Remasterə göndərmələr eləyiblər ki, yəni remaster ola bilər, eləyə bilərik, yəni istəsəz. Yəni marketing tərəfdən burada məncə öyle bir şey var ki, yəni istəsəz eləyə bilərik. DLC-ni çox bəyənsəz. Və fikir versəz köhnə bölümlərə, köhnə God of War-a həm gameplay-inə göndərmə eləyirlər, həm tarixinə. Yəni gameplay-inə özünə də göndərmə eləyirlər. Mən boğazım tez-tez tutulur, ağrıyır, ona görə arada fasilə verəcəm, sorry. Hə, itələməliyəm, gördünüz? Köhnə God of War-ın gameplay-idir bu itələmək. Really lets me know where I stand, especially after such a long, agonized deliberation over what to do. Oh, how reluctant you'll tell people you were to sacrifice me to the flame. Neyse. Heliosu da bunu qıcıqlandırmağa çalışır. Çünki acıqlıdır. Başını qopardıq da, yəni Kratos onun. Aa, gözə! Hoppa, ənənəvi kill. Hoppa. Səni mən nağarım. Hop. Uf. Nə babatı idi o. Ah, davay. I hate to
Mən bir günəş tanrısı tanışıram. Xəbərim var da tupoy. Alovdan bir azca qorxdamıq. Maybe I'll be infused with power and achieve my final form. Maybe I'll explode and take you with me. Let's just see what happens. Let's just see. Əvvəlki bölümlərdə izah edeyim. Bir adamı aparırdıq axıra qədər diri-diri idi hələ. İtəliyib və qurban verirdi onu. Yandırırdıq, sonra qapı açılırdı. Deyəsən qapı qurban tələb edirdi. Afinalı prosta təsadüfi bir əskər idi, bəlkə də bunun əskəri idi, tam xatırlamıram. Yəni diri-diri prosta aparır onu yandırır acımasız şəkildə. Helios da Kratos qorxutmağa çalışır ki, amma apar məni alovun içində, mən alov günəş tanrısıyam da onsuz da. Bir də baxdın öz formuma qayıtdım da. Bilirsən də yəni pesin odun qoyacaq. Bəlkə partladım səndə məhv elədim. Belə qorxudur. Dayan! Dayan! Ala dayan, mikrofon da qırmızı şeylədi. Yox! Vay amıq! Olimpin qılıncı! Original gücü! Ay bla! Mən başqa nə vaxtsa nəyəsə belə sevinmişdim, heç xatırlamıram. Bəlkə də PlayStation alınanda belə sevinməmiş. Ala! Original qılınc, Olimpin qılıncı. Müharibəni sonlandıran, Zevsin peçin odun qoyan, özünü axırda bu qılıncdan öldürür. Miras, kıyıdakı nə bilim nə miras? Bir bir puzu verəcəm sənə. Amma onu da başa düşməyəsən. Ala yox, ala! Ay, tələmə vaxtıdır, davay, başda, davam elə. Yaxşı, ciddiyəm, çıxar mən burdan, üce. Day, zarafat deyil, gülməli deyil. Mən elə Valhalla'da... Mən şokdayım, bu dəqiqə. Bir şokdayım ki, Olimpin qılıncını gördüm, Olimpin qılıncını istifadə elədim. Mən həmişə istifadə istəmişəm 2018-dən bəri ki, bu oyunda o qılıncı istifadə eləyim. Görüm ümumiyyətlə. Görüm azından istifadə eləmim. İkinci bir sizlə şokunu yaşayıram. Bayaqki qışqırığın şokunu. Mən yerə qışqırdım. Bilmədim necə reaksiya verəm. Qurban et. Buradan axı təpi vurma. Ay, yox, elə deyildi. Baxın. İndi fırlayacağım, onlar gələcək, yanından sağdan solda yandıracaq onu. Hə, baxım görüm nə olacaq deyə yandırırsan, hə? And içirəm ki... Aa, Mimir! Yox! Ay, bla! Bu nədir qardaşım? Ala Mimir! Xahiş eləyirəm, xahiş eləyirəm, Mimir! Ha, yox, gəldi, şükür. Sağ qaldı. Qorxma. Sadəcə qapıya qaydacaq. İnanmıram, Valhalla'nın ayarını bozdun qalibə. Oy bla, Valhalla'nın poğu çıxdı. Buraya qədər imiş, qardaşım. O nədə la? O, qəşək, bu bizi xilas elədi. Hadi baxalım, gedirik. Qanadları yanır. Yanırsan, aşkım. Mən bura gəlməməliydim. Okarmeda, nəm, tilsim eləyir. Qanadları getdi Sigrunun. Ay da, yazıq, Mimir. Mimiri sevirmiş hə hələ də. Ay, yazıq. Nə ehtiyac var idi? Mən yaxşılaşacağım, salaq. Amma sizlə Kratos sağalmayasınız nəsə olsa orada.
Şimdi güvəndəsiz. Sigrun, I'm sorry. Bağışla məni, Sigrun. Yenə axmaqlıq elədim. Sus, aşkım, sonra. I need a moment. Biraz özümə gəlim. Cani, bizi xilas elədi. Nə günə düşdü özü. Bak, Kratos'un axmaqlığı yenə iş başında. Yenə Helios'a... Come on da, yəni əslində... necə gəldiyi bilinmirdisə, necə çıxacağı da bilinmirdi Helios'un da. Valhalla'nın ayarlarını bozduq deyə bizi bir dəfəli öldürmək istədi. Əsas da Mimiri. Bu, Sigrun özünü təhlükəyə atıb, bura gəlməməli idi. Valhalla'nın qaydasını bir də pozdu və gəldi bizi xilas elədi. Heç vaxt ödəyə bilməyəcəm haqqını. Mən də sənin kimi ödəyə bilmərəm. Axı, xilas elədik bunları bəlkü bölümdə. 2018-də. Öldürüb bunları tək-tək. Qaytardıq Valhalla'ya. Yazıq nə günə düşdü? Yanmış nugget oxşuyur. Bəlkə sənə nəsə yaşıl şarikdən yaxşısan, ledim. Böyütməyin, ehtiyac yoxdur. Əqdəm, əmin deyiləm. Sus, air yaxşılaşdıracaq. Biraz vaxt alacaq. Kalkan ustalığı. İmtihan. Yox, onsuz da burada axı Dian. Hə, burada şey elədim. Kalkan ustalığı 2. Yaxşı, okey, hakimiyyət mühürizat. Deyən, işlər yox, hədəflər. Valhalla, hazır olunca bir daha denə. Aha. Namam elə Kratos, ged ora məsələni həll elə. Sağ ol Sigrun, öpürəm səni, sən ürəksən. Mimir, düz deyirsən, zor arvatsın, gedək. Nəysə, Sigrun bizi xilas elədi. Öz canını bahasına az qala. Helios'a dönüşdün, sonra geri qayıtdın, başa düşmədim. Yəqin ki, çox mu qabağa getdik? Bəlkə yaxşı. Nəysə, deyir qayıt... Deyir bəlkə dayandıraq, deyir yox, dayandırmamalıyıq. Bunu üzləşməliyik bu poxla. Məncə də üzləşməliyik, yəni. Aha, bir pazarlıq yeri daha var. Nüfus tableti açıldı, dayan, nüfusu qoy kənara. Aha, bu yaxşı söhbətdir. O! Hər başlanğıca bir dənə diriliş daşından, bu zor söhbətdir. Bunu götürməliyik, 100%. 100% bunu götürməliyik. Sağlıq qəniməti. Kratos əfsanə sandıq və yarıqları qənimət topları ki, heyət kritik sağlıq yeniləməsi. Sağlıqla çıxarsa kritik səviyyədə 10%-a qədər sağlıq yenilər. Bu da lazımlı şeydir. Bunu götürək navıda. Sondakını da götürməliyik gözlə. Bunu da götürməliyik. Bir dənə diriliş taşından başlayır. İki dənəsindən də başlamaq olur. Və statikləri artırmağa gücüm çatmır. Qəşək. Dolum, dolum sürəsi. Dolum nəyə işə yarayırdı, xatırlamıram. Nə istəyib, yox. Xərclədi bütün hər şeyi. Bu dəfə az qazandıq, elə bilə. Hə, burada nə var? Burada açılan geliştirmələr kalıcıdır və direkt Valhalla'ya etkilər. Hoppa, sunulanlar, kaynaqlar. İlahi zəfər. Valhalla'nın ən qiymətli kaynağı. Qıyı tabletlərindən güclü geliştirmələr üçün kullanılır. Öldüyündə kalıcıdır. Yaxşıdır, Musifleym arması qalıb məndə. Yankı başlanğıc. Valhalla 100 fani hankı ilə gir. Hə, bu Adnarazova valyutadır. O oyunu müddətində alıram, onu xərcləyirəm. Kırıla bilir, sömləklərdən hakimiyyət mührə edinmə şansını artırır. Sömləklər. A, diyarlarda gizlidir və mor bir aura ilə parlar. Aha, bu kaynaqdır, bu heç hər dəfə bundan, nəysə, bu başa düşmədi mənası, bu maraqlıdır, bu deyir, nəsə, xəritələrdə gizlin qaynaqları var, onlardır.
Aşağı diyarların qayrət tabletlərinə satılan qlif sayısını 2-yə çıxarır. Biraz normal bir şey yoxdur açığı desəm. Məncə bu dəfə heç nə eləmirəm. Bu dəfə heç nə almıram. Məncə gələn dəfə eləməliyik nə eləsək. İndi elə də güclü bir şey vermədi. Yəni elə güclü bir şey yox idi. Miras. Bu nənəmədə daha fazla hakimiyyət. Bu daha fazla yaxşıdır. İyilişməni sağladır. Aha, bu can doldurmur bu arada deyimsə. İndi götürdüyüm can doldurmayacaq. Azim kalkanı. Kıyım kalkanı. Bu da yaxşı söhbətdir. Mən onsa hamısını bir dəfə girməliyim, istifadə eləməliyim, götürməliyim yəni. Yaxşı, bir yox, bir dənə də cəhdə gedək. Valgrind, Valgrind aradala. Ver görüm, məkan sahibi başladı. Nədir məkan sahibi hədəf? Valhalla aşağı diyarlarına hükm et. Qüvvətim geri gəldikcə Valhalla'nın üsullərini anlamaya başladım. Yapılan hər dənəmə əskisindən daha ileri götürəcək bir strateginlə təmənnə atıyor. Yolum yaptığım ilk seçimlə bərabər döşənməyə başladı. Mən elə başa düşdüm ki, Kratos buranı yavaş-yavaş keçə-keçə öz əvvəlki qüdrətini bərpa eləyir. Yəni buradan elə oxudum dediyinə görə. Məsələn elə Zevsin Olimpin qılıncını çağırmaq söhbəti də onun bir sübutu. Ah, dayan, düymələri yenə sap saldım. O da belə. Bu da belə. So, kalkan ustalığı 3 qəşəng. Silah qlifi, bora qüdrəti. Bora qüdrəti yetənəyin gücünü böyük ölçüdə artırır. Kaos bulutu yetənəyin gücünü böyük ölçüdə artırır. Kaos bulutu hansıdır? Heç yadıma düşmür, bu var məndə. Bu nədir? R1 5 dəfə R1, sonra da R2. Ha. Mızraqla döyüşmürəm heç. Amma ona görə kaosu götürürəm. 1, 2, 3, 4, 5. Aha, bu kaos bulutuymuş ha, yaxşı. Gedək. İstifadə eləyərik bunu. Döyüşün ortasında bir də baxsan, o. Kimdən dalaşıram? Qəşək. 1, 2, 3, 4, 5. 6. Şo, cırıq-cırıq oldu adam. 2. Bu da belə. Onurğasıyla bir yerdə başını çıxartdım. Hə, bu nədir? Bitirici qüdrət. Kombo bitiricilər daha fazla hasar verir. 6 avantaj glifi. Kombo bitiricilər də yaxşıdır. Depar atmaq, savunmaya yönləndirilmə dirəncinə sıradakı yaxın döyüş saldırısına qısa bir dəstək sağlar. Azimli hücum, bitirici qüdrət. Kombo bitirici nə deməkdir ki? Kombo bitiricilər. Kombo bitirici. Tam tuta bilmədim kombo bitirici nədir. Depar atmaq da nədir bilmədim. Depar atmaq. Bax, buna görə istəmirəm, bax, türk dilini. Bunu seçirəm, kombo da mənalı gəldi mənə. Tak, üzr istəyirəm. O, Tartarus. Tartarus öfkəsi nə idi? Yaxşı söhbətdir. Bu nədir? Fufla söhbətdir. Bunu götürürəm. Ağır. Şo, gedirik. Gedirik. Gedək.
Bizə demək ki, yenə gedib hansısa Valhalla'nın amıqını öldürməliyəm. Vanaheim'in mabedi. İndi Vanaheim, Vanaheim. Qardaşım. Bizə xahiş edirəm, xatırlada partlayan bitkiləri. O meşə ilə bağlı nəsə demişdin. Helios sən yerinə gəldə arası başqa yerə getdin. Hə, elə. Nə deyə bilmədim, ormandaydım, meşədə. Elə bil cavanlığımdakı kimi. Və bədənim də var idi. Ruh, yuxu kimi idi, dönmək istəyirdin. İstəmirəm desəydim, yalan demiş olaram. Həm də, bu nədir? Simgə sözlüyü. Geçitlərin üzərində simvollər sənin nələrin bəklədiyinə dair ipucu verir. Menyu açıb elə düyməsinə basaraq simvollər yenə baxışı görüntülər. Hani simvollara? Silah glifi. Mən aradan bilim nədir? Göstər də bunu. Göstər də bu nə glifidir. Mən nə bilim o nə glifidir. Neyse, sonra gedərik əzən. Burada sandıqları olacaq, 100%. İki birini gördüm indi. Bir də burada bu var. Ruh mühürü, qəşək. Hə, nə var məndə? Hə, qəşək, qəpi quruş, tartır söfkəsi. Yoxumdur, heç nə eləyə bilmirəm. Heç nə eləyə bilmirəm. Aha, aşağıdakı da buynuzdur. O bir tərəfə də onsuz da gedə bilmirəm. O da deyəcək ki, bir dənə də amıq öldür. O bir tərəfə necə gedə bilərəm? Yenə bura bağlıdır. Mən başa düşə bilmirəm də buranı necə açım. Ya yenəsə açar almalıyam. Dostunu qərar verə bilmirəm. Buna mı gedim, o birisinə gedim? Bu nədir? Mən bunu haradan bilim nə nədir, bax. Simvol yardımı, L3. Aa, silah glifi. O birisi nədir bəs? Runik saldır glifi. Nəysə, bunu götürək gedək. Hərəsini bir dəfə açmalıyam, 7 nədir. Hoppa, o yaxşı şey deyil, bax. Gəl şükürüm aşağı, o. Ayda çatmır. Nəysə, bir yox gözlüyün. Qılıncın uzunluq. Yənmədin. Gəl şükürüm bura. Şo? Allah sən nə şeysən? Hoppa, ooo! Sən amıqsan. Buna bak. 1, 2, 3, 4, 5, yenmedin. Bak, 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 bak. Uğraşdıq ediysen atasın indi. Hala. Aha, qəşək. Bu səhv eləmirəmsə, mən zərbə yeməsəm. Qaydır canım mənə, hə? Hə, elə oldu. Bu bir, bu iki, bu da üç. Yüce deyəsən, bundan bir dəfən dalaşmışam deyə. Çox da güclü bir şey deyil. Aha, buralarda heç nə yoxdur. Sandıq səsi var, buralarda da sandıq, hə, orada. Mahnılara gəldi, hə? Oh, ağac. Olimpin qabağında. Hə, ver görün mənə silah klifi. Nə var burada? Yakalanmış qüvvət. Kılıçları kuşanmışkən bir düşmana sərsəm tutmaq qüvvət armağını sağlar. Kılıçların yama durumunun düşmanlara verdiyi hasarı artırır. Bu qəşə söhbətdir. Biraz baltayla oynayaq. Gedək. Çünki elə ancaq kılıncların silah gücünü verir mənə bayaqdan. Biraz balans eləmək lazımdır. Ooo, iki dənə sandıq. Sunak oyuğu. Nədir sunak oyuğu? Hayır, sunak oyuğu. Maliyyət 40 öfkə. Maliyyət 40 sağlıq. Başa düşmədim.
Bir bədəli olacaq. Hakimiyyət ödün gərəkdirir. Öfkənin yarısını aşağı salır. İstatistik klifi verir. Seçmək istəyirəm, görüm nə olur. Aa, bir dəfəlikdir. Qəşək. Qüvvət 2-dən yoxsa qüvvət savunma runik. Əladır ki, ədalət. Elədik, əladır ki, onda canı çıxsın da məndən canından. Altın avantaj klifi. Əh, yox, qoy qalsın, can lazımdır. Yələ ki, yox, artırım onsuz da yaşıl çıxacaq dərdənsə. Açılan sandıq. Sürəkli don dağılma və girdab yetənək göstərilən dolum oranını 30% artır. Saldıran bloklarında ya da savuşdurduğunda sürəkli don yağılma və girdab yetənək göstərilən dolu olabilir. Daha tez dolur, yoxsa bloklamaq artırır. Buna görə də yaxşı. Altın avantaj glifi. Bəh, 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 yığıram glifləri buna bax. Eh, indi öləcəm hamısı yenə sıfırlanacaq. Gedək. Maraqlı otaq idi. Kimlə dalaşıram burada? Heç kimlə dalaşmıram. Nəcəb? Hə, yenə gəldim, kruq vurdum buralara. Burada qabaqda, hə, orada keçə bilmirəm, orada keçə bilmirəm. Ona görə bir dənə yol buradır onsuz da. Burada bildim təxmini haradır, xatırladım. Bəh, bəh, bəh. O, bu nədir? Bu başqa heykəldir. Nəsə başqa heykəldir. Orada, burada nə qapısıdır bu? Burada bir şeyin qapısıdır, o birisi də, ha, o birisi də silah qapısıdır, o birisi də odur, ha? Gözlə, onda bunu götürün birinci. Burada da başa çıxıram, hansı silahla daha çox döyüşürəmsə, o silahın mənə güclərini yaxşılaşdırmağa imkan verir. Avtomatik olaraq, avtomatik olaraq. Burada çıx, görün burada nə var? Aha, bura deyir ki, get, öldür, sonra gələrsən. Orada gedə bilmirəm. Bu silahdır. Gözləyim, burada simvolların köməyini istəyim. Bu nə simvoludur? Simvol yardımı. Tak. Avantaj glifi. Eşsiz satışma oynanış olanlıqları. Bura daha yaxşıdır, ora girərik. Sadəcə olaraq ora girməzdən əvvəl görək nə ala bilirik. Dolum lütfü. Tartarı sövqəsi. Nəysə, götür bunu. Dolumu artaraq daha tez dolsun güclər. Mən elə gəlir ki, bu bölümü də burada bitirmək lazımdır artıq. Məncə epik bölüm idi lap əvvəllərdə. Ortalığında orada hər şey aydınlaşmağa başlayır. Bölümləri aradası ortalama 40-50 dəqiqə arası civarı eləmək istəyirəm. Yəni, məncə hamı üçün okeydir. Sizlə burada sağollaşıram. Növbəti bölümlərdə görüşənə dək. Hələlik.